Bəli, bu bağrı yaralı torpaqlarımıza böyük qayıdış layihəsi çərçivəsində işğaldan azad edilmiş ərazilərdə yeni iş imkanları yaradılır. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi bununla bağlı Birlikdə Qururuq, Birlikdə Dirçəldirik adlı videoçarx hazırlayıb. Videoda işğaldan azad edilmiş Zəngilan, Laçın, Füzuli, Şuşa və Kəlbəcər rayonlarında müxtəlif iş sahələrinə dair texnikalar və işçi qüvvəsinin fəaliyyəti nümayiş etdirilib. Kadrlarda sakinlərin əkin biçinlə məşğul olduğunu, qadınların tikiş sexində işlədiyini, Laçında Hocas film yaradıcılıq studiyasının, mebel fabrikində mebellərin hazırlandığını, sakinlərin heyvandarlıqla və öz peşələrinə uyğun fəaliyyətlərlə məşğul olduğunu görmək olar. Azad edilmiş torpaqlarda Azərbaycanın qədim sənəti olan xalçaçılıq ənənələri də yaşadılır. O torpaqların barından, bəhrəsindən, sərvətlərindən istifadə edilir. Məsələn, Laçındakı Həkəri çayında balıq yetişdirilir və bu torpaqlarda ərsəyə gətirilən Made in Azərbaycan brendləri də dünyaya çıxarılır.